Bəli, sabah bayram günüdür. Bayramla əlaqədar sabah dekabrın 31-də Bakıda avtobuslar gecə saat 1-ədək işləyəcək. Bu barədə Bakı Nəqliyyat Agentliyi məlumat verib. Agentlik vətəndaşlara bayram tədbirlərinin keçirildiyi məkanlara ictimai nəqliyyatdan istifadə etməklə getməyi tövsiyə edib. Həmçinin əhalinin rahat hərəkətini təmin etmək üçün gün ərzində qanunsuz parklanmaya nəzarət həyata keçiriləcək. Bayram günlərində Bakı metropoliteni də gücləndirilmiş iş rejimində çalışacaq. Qurumdan verilən məlumata görə şəhərin mərkəzində yerləşən və kütləvi bayram tədbirlərinin keçiriləcəyi stansiyalara əlavə işçi qüvvəsi cəlb olunacaq. Kütləvi bayram tədbirləri və atəş və şanlıqla əlaqədar olaraq sərnişinlər üçün metropolitenə giriş saat 1-ədək açıq olacaq.